Değerli dostlar ve beni daimi izleyenler, her birinizi kanalımda salamlayıram. Söz verdiğim kimi kısa reseptlerle artık karşınızdayım ve sizden kayışım var. Eğer ki resepti beğendinizse barmağı yukarı kaldırı ve abone olmayı unutmayın tabii ki. Ve eğer yorumunuz varsa mütlak yorumunuzu esirgemeyin. Ve bugün ne hazırlayacağız? Çok asan ve lezzetli blini hazırlayacağız. Krep. Hazırsanız başlayalım. İlk önce ölçü stekanımı göstereyim dostlar. 175 mg'lık eğer sudu, eğer ki undu 100 gramlık stekandı. İlk önce ne indiriyi tabii ki de püf noktalar kaçırmadan 2 adet yumurtanı ve 2 yemeği kaşığı şeker tozunu kabımıza elave edirik ve güzel bir şekilde çırpırıq dostlar. İki adet yumurta, iki yemek kaşığı şeker tozu çırpıldıktan sonra dostlar sıra geldi çattı unumuzu karşımızın içine elave elemeye. Ve tabii ki de bunun için eleyden istifade edirsiniz. 2 stekan un var burada, gramajdan götürsünüz 200 gram. Mənim mətbəximi izleyenler bilirlər, yenə də təkrar edirəm ki, eğer güzel pişmiş elde eləmək istəyirsinizsə mütləq və mütləq unu eleyden geçirin. Unu güzel bir şekilde eleyden geçirdi dostlar. Bir paket şeker vanilin var, bunu da elave edirik karşımıza. Bir çimdik duz var, bunu da elave elədim dostlar. Ve tabii ki de yarım litre süd var, bunu yavaş yavaş elave eləyəcəyik. İlk önce bir hissəsini elave eləyik. Yarısı kaldı gördüğünüz kimi, çırpa çırpa elave eləyəcəyik dostlar. Sütün hamısını yavaş yavaş əlavə elədi dostlar və 2 yemək qaşığı duru yağ var, bitki yağı bunu da əlavə edirik və yenə də qarışdırırıq. Dostlar, gördüyünüz kimi qarışımız hazırdır. Sadəcə olaraq püf nöqtəsi nədir? Biz bunu dərhal bişirməyəcəyik, gözləyəcəyik bir balıcı təxminən 10 dəqiqə ki gluten öz işini görsün, içindəki olan maya ilə quru ərzaqlar qarışsın və istədiyimiz xəmir əldə olunsun. Tavamız artıq hazırdır, ocağa qoydum, belə bir pankekdir, yəni krep və pankek bu tavaya yapışmır, yapışmamaq özəlliyi var tavanın və təbii ki püf nöqtəsini sizinlə paylaşım. Təxminən bir 15-20 dəqiqə gözləsəz, krep xəmiriniz bu cür olacaq, çünki artıq un, gluten öz işini gördü və bir bağlaca tavamızı yağlayaq təbii. Çox az, yəni 3-4 damla yağ tam olaraq kifayət edir. Belə bir salfetlə bu yağı yayırıq bütün tavaya. Və tavamız artıq isindi. Orta alova alaq və kreplarımızı hazırlamağa başlayaq. Tavanın istisində krepinizi bu şekilde yayırsınız dostlar ki bütün tavanı əhatə eləsin, yani eyni qaydada her bir yere yayılsın. Ondan sonra gözləyirik ki yavaş yavaş krepin altı, yani blinçiklarımızın altı qızarsın. Yani qızarıqlarını hardan biləcəksiniz dostlar? Yan tərəflərdən görəcəksiniz blinçiklar artık qızarmağa başlayırsa demək ki o bir üzə çevirməyin vaxtıdır. Görürsünüz dostlar, baxın kənarlardan qızardı, o da o deməkdir ki blinçiki artık çevirməyin vaxtı gəldi, çatdı. Spatula ilə yavaş yavaş tələsmədən alırsınız, ondan sonra blinçiki çevirirsiniz. Bunu dostlar evdə təkrarlamaya təbii ki də tələsməyin, bunu eləmək üçün bir balaca təcrübə lazımdır. Yenə də eyni salfetlə yağlayırıq və eyni prosesi təkrarlayırıq. Əgər incə blinçik sevirsinizsə, təbii ki bir balaca xəmirini az eləyə bilərsiniz, yəni yarım çömçə. Mənim kimi, məsələn, mən bir balaca qalın xoşlayıram, ona görə də bir dolu çömçə edirəm ki, blinçiklarım gözəl olsun, ləzzətli olsun. Gördüyünüz kimi dostlar, bu qədər asan. Bu ləzzətli krepin hazırlamasında Boş'un MAM ailəsinin ən kompakt birəyi MAM 2-ci seriyası mənim köməyim oldu. 900 wattlıq bu balaca dostum sizə mətbəxtdə krem, həmir və hətta doğrama işinizdə əvəz olunmaz dosta dönüşəcəyini əminliklə deyə bilərəm. Sizin hələ də bu cür kömək işiniz yoxdursa, o zaman əldə etməyə tələsin. Mənim mətbəximdə gördüyünüz bütün boş məhsullarını
boşhome.com ad saytından veya resmi distribütörlerinden elde edebilirsiniz. Soruşabilirsiniz ki bu reseptten neçə dənə bilinçik alındı? Tam olarak 10 dənə bilinçik alındı dostlar ve çok da lezzetlidir. Dadına baxaq. Doğrudan da çok lezzetlidir. Yilə meyvelerle de yiyebilirsiniz. Smetanla da yiyebilirsiniz. Hamayla da yiyebilirsiniz. Doğrudan da çok lezzetlidir. Eğer resepti beğendiyseniz kanala abone olmayı ve parmak işareti yukarı kaldırmayı unutmayın dostlar. Gelecek reseptlerden görüşmek ümidiyle. Özünüze yaxşı bakın.